qalıbsa o söz, tutaq ki o sözdə A hərfi, O hərfi varsa, yəni belə yadında qalıbsa, sözü unudursa, A hərfi ilə, O hərfi ilə yola verir, gedir. Amma improvizəyə gələndə, vokal əsərlərində, misal üçün, bəstəkar yazıbdır, hansısa bir operanı biz oradan ayrı oxuyuruq, qətiyyən olmaz orada improvizə eləmək, qətiyyən. Amma kamerlı əsərlər var ki, misal üçün, romanslardır, sonra yeni savremen mahnılardır ki, orada improvizələr eləmək olar. Və bir də bizdə keçmiş ariyalar deyilir. Starina ariyalar oxuyanda orada bəli olur. Amma klassik əsərləri o qədər gözəl yazıblar ki, heç orada improvizələrə ehtiyac yoxdur. Necə unudum səni? Necə unudum səni? Həsrətin üzür məni. Necə unudum səni? Abbas Qulu bəy, sualımız sizədir, növbəti sualım. Bugün xalq mahnılarının musiqisini çox sənətkarlar var ki, dəyişdirirlər, sintez edirlər, musiqidə improvizələr edirlər. Buna necə baxırsınız? Məsələn, canlı ifa zamanı bir də görürsən, xalq musiqisini caz musiqisinə çevirdi və ya əksinə? Bu dövrün tələbidir, yəni buna pis baxmıram, amma musiqiyə xələl gətirmədən də. Yəni, musiqinin sözün dəyişməyi də əleyhinəyəm, sözü dəyişmək olmaz. Yəni, musiqidə, məsələn, aranjman eləyəndə əlavələr eləmək olar, yenə də deyirəm, musiqinin mətninə xələl gətirməmək şərti ilə. Mənim yadıma bir lətifə düşdü, istəyirəm onu danışım. Bir dəfə bir məclisdə idik, gözəl bir adını çəkmirəm də, xalq artistidir, muğam ifaçısıdır. Gəldilər ona Anacan mahnısını sifariş verdilər, o da bilmir də, əl çəkmədilər, nə isə sözün yazdılar, verdilər orada, mən. Yəqin kömək eləyərsiniz də o mahnı oxuyarsınız. Anacan qurban olum, anacan başladırım, oy dolanım mən. Mənim öz sevgilimə qurban olum mən. Burada indi mən 4 dəfədir, onu da sözün yazdılar oxuyan üçün. Bir dəfə mən yazdım, ötərzədə də yazıb 3 dəfə. O oxuyan da oxudu, mən 3 dəfə. Bax, nə bilsin, baxa gör, yazdım, gördüm 3 dəfə. Yəni, belə olmazsa. Yaxşı, Abbas Qulu bəy, bəs hansı nəfəs alətində improvizə etmək daha asandır? Yəni ki, hansında daha çətindir, hansında daha asandır? Bax, siz bir neçə nəfəs alətlərində ifa etdiniz, kəmançada ifa etdiniz. Yəni ki, hansında daha asandır? Hansı alətin diapazonu böyükdürsə, yəni diapazon bizdə musiqidə səs düzümüdür də, yəni ardıcıl səs düzümü. Hansı alətin genişdirsə, onda improvizasiya imkanları daha böyükdür. Amma elə sənətkarlarımız var ki, deyək ki, Şirzad balaban çalanda, onun üçün fərqi yoxdur. Balabanda elə improvizasiyalar eləyir ki, adam gözləmədiyi yəni səslənmələri eləyir və yaxud zurnada. Amma hər halda klarnetin səs diapazonu geniş olduğundan klarnetdə daha improvizasiyanı daha geniş şəkildə çatdırmaq olur. Aydındır. Kamançada, kamançadır, tardır. Bunlar mükəmməl alətlərdir. Bunlarda da improvizasiya üçün çox geniş imkanlar var. Bax, bugün burada ifa etdiyiniz mahnılar var idi, yəni musiqilər var idi ki, hansı ki, bunlara siz çoxlu hazırlaşmışsınızmı? Yoxsa bugün bu verilişin əhval ruhiyyəsinə görə siz də bir rəng qatdınız? Yox, mən ona görə musiqiçilərdən üzr istədim ki, yəni onların da bilmirdilər, mən gəldim bura, əyləşdik, başladıq ifa eləməyə. Bəlkə də... Amma bu musiqiçilərin də bir improvizasiya idi ki, sizə bir... Bəli, bəli, o da bir improvizasiya, müşahidə improvizasiyası idi ki, yəni... Eşidmirəm. Çox sağ olun. Görürsünüz. Çox... Baxan kimi mənə başa düşürlər. Çox gözəl musiqiçilərdir, Allah canlarını sağ eləsin. Nömrə birdirlər. Aygün xanım. Prodüstri, rejissorumuz xayiş edir ki, bu suala sizə verim. Və gözləyir ki, sizdən, yəni tək o yox, bütün tamaşaçılar gözləyir. Aygün xanım, hansı janrda, necə mahnılarda improvizə etmək mümkündür?
Xalq mahnıları, xarici mahnılar və s. Mən özür istəyirəm, yəni özümdən cavab verəcəm ki, mən xalq mahnısı oxuya bilmirəm. Necə? Oxuyuram. Məsəl üçün vokal üslubunda biraz. Amma xanəndə deyiləm mən. Bəli, vokal janrında, yəni klassik janrda oxuyurlar. Mən xanəndə deyiləm. Mən hardasa oxuyuram estrada janrında, yəni indi klassika ilə məşğulam o heç. Bir də caz janrında. Cazda improvizələr eləmək daha asandır. Bəlkə də çox öyrənmişəm bu janra. Hətta elə mahnılar var ki, orada heç improvizə lazım deyil. Not yazılıb sadə bir formada, yəni not. Amma bir sözü elə improvizə eləyə-eləyə deyirlər ki, başdan ayağa mahnı improvizə olur. Bax burada, Aygün xanım, canlı canlı, nəsə eləyə bilərsiniz mi? Mümkündür mü? Nəsə eləyə bilərsiniz mi? Gəlin bura, gəlin bura. Yox, eləşmək doğru. Gəlin bura, gəlin bura, bir şey eləyək. Bax, tamaşaçılara da maraqlıdır. Yəni, ben başa düşdüm, bayaq dedik ki, vokal sənətində o qədər dəqiqliyi olmalıdır. Siz də bax, elə eləyin ki, hazırlıqsız bir mahnı ha vaxtsa eşitmişsiniz, çox xoşunuza gəlib. Onu da bir istəyərdiniz ki, bir təkrar eləyəsiniz. Biz öz ifanızda da eşitmək istəyərsiniz və tamaşaçılara eşitdirmək istəyərsiniz. Eləyə bilərsinizmi bunu burada, qısaca? Eliyəri, bu çoxdanın bir mahnısıdır. Haradasa 37-ci illərdə yazılmış bir caz və əsərdir, kompozisiyadır. Bunu çox, yəni, qara dərili müğənniləri ifa edibdir. Mən çox eşitmişəm Ella Fitzgerald'dan. O da ki, improvizasiyanın padişahıdır. İmprovizənin, yəni, şahıdır. Nə bilim? Buyurun. Görün məndə necə alınar. Love me. Why not take all of me? Baby, can't you see? I'm not good without you. Take my leaves, I'll never use them. Take my arms, I wanna use them. Your goodbye, laugh with eyes, never cry. Baby, how can I? I'm no good without you. You to the part, that's what was my heart. So light night, take a little bit. Vardır gözəlim səndə olan cazibələr. Kimdə vardır gözəlim? Təşəkkür edirik. Kimdə vardır gözəlim səndə olan cazibələr. Aha, Mir Kamil'dən də improvizə gəlir. Sənə dünyada sənə dünyada məqər aşıq olanda qəm eylər. Məsdur öldürməyəcək sən gözəlim dünyanı. Məsdur öldürməyəcək sən gözəlim dünyanı. Həngər üzü gölçə yolanda bu qədər çəm xəm eylər. Bravo! Təşəkkür edirik Mir Kamil sənə, təşəkkür edirik. Mən bir sualım var sənə. Bu mikrofonu belə eləmək özü bir improvizədir yoxsa? Yox, mikrofonu biz sizinlə eləyirik. Çünki biz yuxusuz qalırıq. Adətən səsi təzimləyir o mikrofonu ki, ay qaçdı. Çox maraqlıdır. Aha, bu birisi mikrofona danış, bir sualım da var. Yadımdadır, Xalq Ulduzu müsabiqəsində sən çoxlu-çoxlu məzəli zarafatlar edirdin. Buna görə tənqid olunurdun mu? Yəni, improvizə olaraq yəni vəziyyətdən çıxırdın. O zaman bir aktyor kimi, belə hazır cavab olaraq orada aktyor bir vəziyyətdən çıxırdın. Aktyor deməzdim, çünki aktyoruq özü bir ağır bir, böyük bir sənətdir. Amma təbii ki, mən həyatımda başıma gələn hadisələrdən orada mən danışmışam. Onu da cəmaatın xoşuna gəlib, çox sağ olsunlar, bəyəniblər. Bəs müsiflər heyəti tərəfindən heç tənqid olunmuşdur? Müsiflər heyəti tərəfindən
ilk günde mən səhnəyə çıxanda oynamağım tənqid olmuşdu. Ama sonradan maşallah indiyəcən hamı oynayır. Müsiflərimiz de oynayır. Artık onlara hiç de demirlər. Yani demək istəyirsən ki, sən xalq ulduzuna rəqs etməyi sən gətirdin. Yo, mən gətirmədim. Ya mənə dedilər, gördülər maraqlıdır, oradan da oynamaq yaxşı. Bax ha, bax qalma qal yaranar. Dedin ki, mən oynadım, müsiflər heyəti irad tutdular, ama indidən hamısı başlayır, hamısı başlayır. Burada qalma, orada qal, qalma qalmır. Aha. Bax, hamınıza bir sualım var. Olub mu ki, improvizəniz uğursuz alınıb? Lətfə xanım, buyurun. Bir. Yoxladım ona. Belə olub mu ki? Mən sizdə deyil, bəlkə başqa bir yəni yox, şairdə. Yox, yəni başqasını demirəm. Yəni bəlkə də bu hörmətsizdir. Yox, çəkməsəz də. Yəni özümdən deyirəm. Ümumiyyətlə improvizə ən çox harda uğursuz alına bilər? Adətən bu canlı verilişlərdə daha çox olur. Çünki bir var əvvəlcədən çəkilmiş veriliş olsun, hardasa ola bilər ya danışığında, ya hər hansı bir etiraflarda biraz səhvə yol verərsən və yaxud artıq sözlərə yol verərsən, onlar kəsilər. Amma canlı verilişdə istər istəməz hər hansı bir sözündə ola bilsin ki, bir improvizə edəndə bir səhvə yol verirsən. Yəni bu mənim öz başıma gəlib, yəni canlı efir olub. Və istər istəməz siz özüm hiss etmədən məndə həyəcan olub. Həyəcan keçirmişəm və nə danışdığımı yəni bilməmişəm. Sonra öz-özümə əsəbləşmişəm doğrudan. Sonra yenidən yəni o veriliş artıq qutarandan sonra sonradan deyiblər ki, sən çox həddindən artıq həyəcan idi, amma çox yaxşı danışdın. Adam gözləmir ki, o boyda həyəcanda sən doğrudan da boyda gözəl sözlər deyə bilərdin. Yəni mən yəni, bunu özümə deyirəm. Bəli, olub məndə canlı, bəli, canlı veriliş vaxtı olub. Amma deyim ki, hardasa qabiliyyətim mi deyim, hardasa bu danışıq mı deyim, diksiyam mı deyim və yaxud da ki, yaradılıq qabiliyyəti biraz onda mənə kömək eləyib. Mən ona görə Allah'a dua eləmişəm ki, məni pis vəziyyətdə qoymayıb. Bax, belə olub bu ki, siz də bir məclislərin birində olmuşsunuz, heç ağlınıza gətirməzdik ki, o məclisdə sizin adınızı çəkələr və səhnəyə dəvət edib bir şeir dittirələr. Birdən deyirlər ki, Lətfə xanım buyurur bir şeir desin. Bədahətən. Və siz qalırsınız ki, nə edeyim, mən bugün hazırlıqsız gəlmişəm və elə bir vəziyyətdən çıxmışsınız ki, hamı deyib ki, halal olsun, yaxşı hazırlaşıb gəlibmiş. Bəli, bədahətən, ümumiyyətlə, yaradı insanlara yenə deyim ki, bu xas olan bir xarakterdir. İnanmıram ki, yəni heç bir yaradı insan haradasa çox belə həddindən artıq özün itirsin. Sizdə belə bir şey olub mu? Bəli, olub. Yəni olub, yəni ki, məclisdə təbrik edəmişəm. Birdən birə deyiblər ki, Lətfə xanım şeir desin. Siz demişsiniz ki, ay niyə dedin? Niyə dedin? Vay mən neyəcəm? Amma çıxıb vəziyyətdən çıxmısınız. Yox, çıxmışam vəziyyətdən. Yəni təbrik edəmişəm. Hardasa yəni balaca bir kuplet şeir demişəm. Qısa konkret şəkildə təbrik edəmişəm. Və yəni bununla özümü hardasa qurtarmışam. Canımı qurtarmışam. Çox gözəl. Bəs Aygül xanım, sizdə belə bir şey? İmprovizə eləmək, yəni. Hı-hı. Mən ümumiyyətlə çalışıram. Ümumiyyətlə müğənni ilk öncə bacarmalıdır düz oxumağı. Hı-hı. Birinci düz oxumağı öyrənməlidir, sonra improvizələr eləməlidir. İmprovizə eləmək də ki, Allah-Taala'dan, yəni o qədər musiqi duyumun gücdü olsun ki, yəni bacarasan. Aha. O gözəlim. İmprovizəni də ki, vaxtı-vaxtında eləmək lazımdır. Görürsən zamanında eləmirsən, yəni zamanı gələndə eləmirsən və yaxud da zamanı olmayan anda eləyirsənsə, bu daha iyi bəcərə alınır, üzr istəyirəm, çox pis alınır. Mən çalışıram canlı efirdə və yaxud da ki, hardasa improvizələr eləməyən və yaxud da ki, hansısa bir əsər üzərində işləyəndə, hansı ki, orada improvizə eləmək olar, mən onu çalışıram, öyrənirəm, evdə məşqlər eləyirəm sonra. Hazırlıq düzdür, hazırlıqsız, bu improvizə hazırlıqsız deməkdir latıncadan tərcümədə. Amma mən çalışıram ki, yəni düzdür, pis də alına bilər. Özümü yani, biabır eləmək istəmərəm. Yeni ulduzdan öncə, yəni təbii ki, səsiniz vardı, qabiliyyətiniz vardı. Bəli. Sizdə belə bir hal, yəni artıq yəni hazır musiqilər, hazırlı heç nə yox idi da. Və birdən-birə bir nəfər ki, bilir ki, sizin səsiniz var, birdən-birə dəvət edir səhnəyə, deyir ki, Aygün oxusun da. Siz də deyirsiniz ki, vay, mən heç nə hazırlaşmamışam. Amma çıxırsınız vəziyyətdən, özünüzü çıxardırsınız da, nəsə alınır sizdə. Yəni yeni ulduza gəlməmişdən öncə. Aha, gəlməmişdən. Yəni ümumiyyətlə sənətə gəlməmişdən öncə, amma səsiniz vardı, oxuyurdunuz, dinləyirdiniz yaxşı musiqiləri. Yəni belə bir hadisə yəni olub mu ki? Yəni ki, hər zaman baqajda nəsə olurdu da məndə, yəni. Yəni o baqajdan istifadə eləyirdik biz. Belə mən heç vaxt hazırlıqsız olmamışam bunu deyir. Çox gözəl, çox gözəl. Mirkamil, səndə belə bir hadisə olub bu sənətə gəlməmişdən öncə. Deyiblər ki, Mirkamil oxuyur, sən də demirsən ki, heç nə, biabır elədim mənim, heç nə bilmirəm, heç nə hazırlaşmamışam, mən indi neyniyim? Yoxsa demirsən ki, çağırdın da. Olub, toylarda olub, qaçıb getmişik toydan. Mən oxumağa hələ başlamamışdım, gəldim daim gilə, o uşaq idi balaca. Gördüm daim qapıda kimsə gəlib nişan mərasimi danışmağa. Uşaqların hamısı zan etdi bizimkilər.
Elə məni tutdu buradakı bu gəlib oxuyar. Hədə mən də 3 dənə mahnı bilirəm. Getdim oraya üçün oxudum, qaçdım, getdim qoydum nişanı yarımcı. Beləncində şeylər çox olub. Yəni çox gözəl. Apasqulu bəy. Bəlkə sizdə elə bir. Yəni bayaq bizim Şairə xanım çox gözəl dedi. Yəni canlı ifa olanda yəni fonoqram olanda o aydın məsələdir də nə çalmısansa. Amma canlı ifanın özünün böyük tələbkarlığı var. Yəni amma mən səmimi deyirəm. Mən hər yerdə əgər imkan olursa mən xoşlayıram canlı ifa eləməyi. Yəni barmağımın altından hansı səs çıxırsa tamaşaçı onu dinləyir. Yəni belə pis çıxmasan, aldatmırsan da tamaşaçını. Nəyi bacarırsansa onu da. Həm də mən çox alətlərdə ifa elədiyimdən, yəni bir alətlə getmirəm də hara dəvət olunuramsa, hər alətin öz səsi, öz dünyası var. Hər alətin özünə yanaşma üsulu var. Yəni bunların biraz dilini biraz dəyişik salsın, onda siz deyən o uğursuzluqlar alınır. Bax, improvizasiya dediniz bayaq. Mən klarnetin, məsələn, mikrofonu var özünün orada. Nəsə texniki səbəbdən gəlmədi də, səsi gəlmədi. Gəldim bu biri mikrofonu, zurna balaban çaldığım mikrofonu orada ifa elədim. Təşəkkür edirəm. Yəni vəziyyətdən çıxdıq. Sizdə, Telli xanım. Birdən-birə toyda gelmişsiniz deyiblər, çağırıb deyiblər ki, Telli xanım indi monolog deyəcək. Siz monolog yox, amma oxumağa həmişə mənə dəvət eləyiblər, mən də hazır olmuşam. Siz monologlardan qaçırsınız, hə? Bir söz, mən yalan demeyeyim, hamı Azərbaycan xalqı bilir. Mən biraz rus diliyəm. Bizdə çünki Muskomediyada, Musiqili Komediya Teatrında mən iki sektorda işləyirəm. Həm rus bölməsindən biz xor iki sektora qulluq eləyirik. Ona görə çox vaxtı nəsə məndə alınır bilə rusça danışma. Ona görə mən Azərbaycan danışanda mütləqərə hazırlıqlı olum. Danışanda da mən rusça çalışım. Bayaq Elşad siz dediniz ki, sən hazırlıqlı idin o, mən Qaraçı tamaşasından bir parça. Mən o tamaşanı iki aydır biz oynamırıq. Mən hazırlıqlı deyildim. Mən birdən beynimə gəldi ki, onu oxuyaram. Mən ayrı şey fikirləşmişdim. Rus romansı oxuyacaqdım. Çıqan manyerində, Qaraçı manyerində. Yenə vəziyyətdən çıxdı, mən üzr istəyirəm, bəlkə orada haradasa bir səhvlərə yol verdimsə, bizim Musiqili Komediya Teatrının dirijorundan, bütün artistlərindən bəlkə nəsə düz oxumadım. Amma məndə bu yaxınlarda deyəndə ki, müsəlmanım bu yaxında 3-4 ay bundan əvvəl Noruz bayramında bir xaricilərin qabağında bir konsert verirdik. Orada elə oldu ki, Telli Vəlinə ayrı qız oynamalı idi. Onlar da fonoqrama ilə getmişdi, hazır yazdırmışdı. Amma mən xorun, qızlar xorunu var, onu eləməli idik. Elə alındı ki, fonoqrama alınmadı. Mən gördüm ki, vəziyyətdən çıxmaq lazımdır. Həmən öz paltarımda, belə kətçi paltarımda, qız paltarımda çıxmışam, tellini oxumuşam, özüm canlı. Gözəl. Olub elə. Çox sağ olun. Hamınıza öz təşəkkürümü bildirirəm. Çox sağ olun ki, gəldiniz. Öz qızıl vaxtlarınızdan ayırdınız, gəldiniz. Bugünkü mövzumuzu sizinlə bərabər müzakirə elədik. Və mən bizim baş sponsorumuz Golden Rose-a öz təşəkkürümü bildirirəm. Və geyimimə görə Network Mağazalar Şəbəkəsində təşəkkürümü bildirirəm. 28 May küçəsi 13-də yerləşir. Və Nicata təşəkkürümü bildirirəm. 28 May küçəsi 13, orada 50% endirim var. Gedin hansı üslubda istəyirsiniz. İsə geyim seçimi orada daha genişdi və bugün improvizədən danışdıq. Mənə elə gəlir ki, artıq tamaşaçılara da, yəni sənət adamlarına da, yəni belə deyək də, hamıya aydın oldu ki, improvizə ümumiyyətlə nədir? Necə olur, yerində mi olur, hazırlıqsız bacarıqdır mı, yoxsa bunu qabaqçıdan hazırlayıb mı gətirirlər. Hamınıza təşəkkürümü bildirirəm və Mirkamil, səndən bir mahnı, mən də sponsorumuzdan olan hədiyələri sizə təqdim edeyim. Sağ olun, əziz tamaşaçılar, sabaha qədər.